zəng elədilər. Dedilər ki, Elgiz müəllim, bu uşağı göndərin, komitə götürür onu. Dövlətin nəzarətində olacaq. Dövlət baxacaq, icra hakimiyyətinin nəzarətində olacaq və s. Nə lazımsa hökumətimiz, dövlətimiz eləyəcək. Amma indi siz bugün gəlmişsiniz ki, uşağı bizə verin. Nənə də üzünü gizlədir. Verməyin. Mən uşağın nə nənəyə, nə o qıza verilməsinə razı deyiləm. Ona görə ki, bir yax, Xariqə xanım da dedi, mən özüm də görmüşəm dəfələrlə. Bu qadın orada oturanda, yardımcı olanda, cəmaat ona pul verəndə, neynəyəndə, bu uşağa kim baxıb? Bunlar baxmayıb, xayiş edirəm. Çünki məhçdən, mətanətlə ev qalıb. İndi məsələ ondadır ki, o evin üstündədir. O mətanət özü bunları yaxına buraxmırdı, o mikrofon verməndən oradakı. Şəfqə xanım, mənim valideynim gedəndə, sadəcə mənim qardaşım rəhmətə gedəndə, mənim valideynim getdi, iki mətanət. Xaş eləm də səndən, gəl, mənim Mətəcim, oğlum... Mətəcim, vaxtınız olanda görüntüsünü göstərim, vaxtımız, görüntüsü ki, vaxtı var. Mənim oğlum rəhmətə gedəndə, bəs mənim uşağım oğlum deyə rəhmətə getdi də, mənim uşağım heç olmasa gəlsin, evladını görsün, dedi, yox, mamam gedirdi, qoymurdu qatıya bizə, əli uşağa da deyə bilər, yəni... Xeyr, uşaq heç anasının nəzarəti altında olub ki, uşaq öz başına bir uşaq olub. Uşaq hara istəyir gedib, pardan istəyir gəlib, nə istəyir eləyib. Mən deyirəm, ən yaxşı elə ailə qadın uşaq komitəsi deyib, dövlətin nəzarətinə verilsin. Uşaq dövlətin nəzarətinə verilsin. Ondan sonra uşağın indi 14 yaşı var, 16 yaşın var oğlum. Birazdan, 16. Hə, 2-dən sonra əsgəri vaxtı gəlir.